Gecədən sübhədək keçin çəkənim. Canını yolunda verdi vətənin. Nur üzlü şəhidim, ağla gözlərin. Yuxusu gen düşən şəhidim, lay lay. Oğlumuz peyğəmbər qonağı olsun. Üzülmə anacan, vətən sağ olsun. Rahat yat coşğunum. Ruhun şad olsun, ömrünü pay verən şəhidim lay lay. Əsən küləklərdən gəlir nəfəsin, bir an qulağımızdan getməyir səsin, sənə ağı deyən dilim neyləsin, dastana çevrilən şəhidim lay lay. Boş qalıb evimiz, boş qalıb küçə. Bu dərdə qəlbimiz alışsın necə? Qara gözlərini bağla bu gecə. Sənin üçün söyləyim, şəhidim lay lay. Gözləri qan axlar bu iki bacı. Yoxluğun ağırdı, acıdan acı. Oğul, oğul, dərdimizin sən sənə lacım. Geriyə dönməyən şəhidim lay lay. Döyünən qəlbimiz canımız idi. Tezliklə qovuşmaq arzumuz idi. O bizim yeganə oğlumuz idi. Əhd-i nakam qalan şəhidim lay lay. Yuxusu gen düşən şəhidim lay lay. Şəhidim lay lay. Şəhidim lay lay.